Salam, hər vaxtınız xeyirli olsun. Əlinizdə belə bir şəkil var, iki ölçülü bir şəkil. Və bunu üç ölçülü bir modelə çevirmək istəyirsiniz. Amma digər belə deyək, üç ölçülü modelləmə proqramlarına nisbətən biraz daha sadə, biraz daha rahat bir şəkildə, həm də sürətli bir şəkildə üç ölçülü modelə çevirmək istəyirsiniz bu 2D şəkili. Amma belə bir problem var. Əlinizdə sadəcə Photoshop proqramı var. Yaxşı. Photoshop proqramını istifadə edərək nisbətən də olsa belə bir üç ölçülü modelə bu 2D şəkli necə çevirmək olar? Gəlin göstərim. Bəli, masa üstümüzə keçid etdik. Burada iki ədəd şəklim var. Bunları ya şəkillərdən birini Photoshop'un üzərinə ataraq da aça bilərik və ya Photoshop'u əlavə olaraq işə salıb sonra da şəkili oraya ata bilərik. Fərqi yoxdur. Hər halda bunu da deməyə ehtiyac yoxdur deyə düşünürəm. Bəli, şəkilimiz düşdü proqramımızın içərisinə. Şəkilimiz PNG olsa da formatı arxa fonu təmizlənməyib. Bunu təmizləmək üçün tez bir şəkildə gördüyünüz kimi eyni rəngdədir. Təmizləmək üçün burada Eraser Tool var, Eraser Tool. Bunun əgər bu seçili deyilsə, Magic Eraser Tool seçili deyilsə, mausun sağ düyməsini gətirib buradan seçirsiniz. Gətirib bu şəklin bu ağ hissəsində mausun sol düyməsini vurduğunuz zaman avtomatik olaraq arxa hissəni silir. Yaxınlaşdıraq, detallıdır, hər şey qaydasındadır və bu arada nə qədər keyfiyyətli şəkil olsa o qədər yaxşı. Bəli, bu seçilikən gəlir yuxarı, yuxarı hissədə gördüyünüz kimi 3D var, 3 ölçülü və bu 3D Photoshop'un yeni versiyalarının hamısında var. Bunu açırıq və aşağı hissədə New 3D Extraction from Select Layer. Bunu seçdiyiniz zaman şəkilimizi analiz edir. Bəli, belə bir şey oldu. Bunu biraz böyüdək. Biraz daha rahat olsun bizim üçün. Və mausun sol düyməsi ilə bunu seçdiyimiz zaman görürsünüz mü? Üç ölçülü alındı, amma arxa hissəsini uzatdı. Arxa hissəsinin bu şəkildə olmağı bizə lazım deyil. Bunu buradan da edə bilərik. Yəni, bu arxa hissəni kiçildə də bilərik. Bunun ölçülərini də oynaya bilərik buradan, amma bizə buradan lazım deyil. Və ya klaviaturadan V düyməsi ilə buradan dəyişirik alətləri və ya sağ hissədə baxın gördüyünüz kimi. Sağ hissədə bölmələr var. Baxın, burada kiçik bir ikon var. Bu kiçik ikona vurduğumuz zaman deform bölməsi açıldı və gəlib düz mərkəzindəki extrude yazılan, baxın, bu yuxarı və aşağı ox işarəsi kimi göstərilib. Mausun sol düyməsi ilə bunu özünüzə tərəf çəkirsiniz. Yavaş-yavaş çəkdiniz mausu və gördüyünüz kimi belə bir şey oldu. Hətta biraz qalıb, biraz da sildək. Və 2D oldu. Şəkil kimi bir şey oldu. Və sonra bunun deformun sağ tərəfində bir də balaca bir ikon var. Bunu da seçirik. Və burada kiçik bir bölmə açıldı gördüyünüz kimi. İndi artıq bunu 3 ölçülü hala gətirmək lazımdır. Bunun üçün sağ tərəfdə baxın. Front inflation yazıb bura. Strange. Bunu tutub mausun sol düyməsi ilə yuxarı hissəyə çəkdiyimiz zaman baxın. Üst hissəsi yavaş-yavaş necə deyirlər, formalaşmağa başladı. Amma tam istədiyimiz kimi deyil. Çox necə deyirlər, dik formada çıxıb. Bunu düzəltmək üçün baxın sağ tərəfdə bölmə var belə front inflation angle yazıb. Bunu da seçdiyimiz zaman istədiyimiz dəyərə gətiririk və bununla nizamlayırıq. Nə qədər çıxıntılı olsun və ya olmasın və gördüyünüz kimi 3 ölçülü modelimiz artıq hazırdır. Bu şəkildə və alt hissəsi də eyni olduğuna görə eyni kopyalanıb. Onu dəyişmək üçün mausun sol düyməsini bir dəfə vururuq alt hissədə. Sağ tərəfdə belə bir bölmə açıldı. Bunun öz tərkibində olan teksturalardır. Buradan seçib istədiyimizi onun alt hissəsinə əlavə edə bilərik. Tutaq ki, olsun bu. Burada da rəngləri var. İstəsək rəngini də dəyişə bilərik və ya başqa nəsə edə bilərik. Və modelimiz hazırdır. Nisbətən də olsa dediyim kimi 3 ölçülü modeldir. Tez və rahat bir şəkildə. Və bunu export edə bilərik başqa proqramlarda istifadə etmək üçün. Necə? Yenə 3D bölməsinə gəlirik
Ve burada export 3D layer. Ve bunu seçtik. Yuxarısı da formatlarımızdır. Dəstəklədiyi formatlar bunlardır. Burada OBG də var. İstəyirsiniz bunu seçin, istəyirsiniz digər formatları fərqi yoxdur. Və aşağıda teksturanın formatı var. Teksturanın formatını orijinal formatda saxlaya bilərsiniz ya da istədiyiniz formata seçə bilərsiniz və OK. Hara yaddaşa vermək istəyirsiniz gəlir. Save etdiyiniz zaman 3 ölçülü formada export oldu. Bu belə, düzdür mü? Bunu bağlayaq ya da ki belə eləyək. Hələ bu burada ola ola da fərqi yoxdur. Buradan digər şəkilimizi gətirib, eyni qayda ilə atırıq bura. Gördüyünüz kimi düşdü və buradan çıxartdıq. Bunu bağlaya bilərik, lap bağlayaq, çünki mani olmasın. Və bu da eyni qayda ilə. JPEG-də amma bu PNG deyil, fərqi yoxdur. Yine eyni qayda ilə seçdik Magic Erase Tool və ağ hissəni təmizlədik və bizə sadəcə bu qaldı. Deməli, yine eyni qayda ilə. Gəlirik 3D New 3D Extrusion seçdik və gördüyünüz kimi yine oldu 4 bıçaq. Bu butulkadır. Bunun 4 bıçaq olmağı təbii ki bizə lazım deyil. Neyinirik? Baxın sağ tərəfdə belə bir bölmə var kiçik. Shape Preset yazıb bura. Burada da kiçik şablonlar var. Ən aşağı gəlirik və burada baxın Bend yazıb. 360 dərəcə. Bunu seçdiyimiz zaman belə bir forma ortaya çıxdı. Amma bizə belə bir şey lazım deyil. Bunu kiçiltmək üçün yenə gəlirik burada 3D bölməmizə və ortadakı gördüyünüz hissə var. Yenə Extrude. Bunu aşağı tərəf çəkirik, çəkirik, çəkirik. Yəni bizə nə qədər lazımdırsa o qədər. Və geri qaytaraq. Və bu da oldu ideal butulka forması. Gördüyünüz kimi SketchUp'da mən buna bənzər bir model hazırlamışdım. O daha fərqli idi. Bu da fərqli bir necə deyərlər formasıdır. Və eyni qayda ilə yenə də istəsək buradan istədiyimiz teksturanı seçə bilərik. Eyni şəkildə bunu belə olduğu şəkildə export da edə bilərik. Hətta birbaşa buradan render də edə bilərsiniz. Arxa fona istədiyiniz şəkli qoyub. Baxın, burada balaca bir necə deyək, qutucuq var. Bunu vurduğumuz zaman analiz edir və gördüyünüz kimi render edir. Və sadəcə ESC düyməsini vursaq, kifayət edəcək. Bəli, bu qədər. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik. Sağ olun.